İslam Əməkdaşlıq Təşkilatının Əmək Mərkəzinin Baş Assambleyasına sədirliyi Azərbaycana həvalə olunub. Bu barədə qərar Əmək Nazirlərinin 5-ci konferansı çərçivəsində Bakıda keçirilən Əmək Mərkəzinin açılış sesiyasında qəbul edilib. Əmək Mərkəzinin Baş Assambleyasına sədir müavini isə Səudiyyə Ərəbistanı seçilib. Çıxış edənlər bildiriblər ki, mərkəzin əsas fəaliyyət istiqamətləri əmək, məşğulluq, sosial müdafiə və insan kapitalının inkişafı sahəsində üzv ölkələrinin əməkdaşlığının genişləndirilməsi olacaq.